Məni kişi düşməni kimi qəbul etməyin. Kişi-qadın ayr seçkiliyi etmirəm, amma qadınların yanındayam. Bütün səflərin, günahların, pis yola düşən, evdən qaçan, uşağını atan qadınların. Bu sözləri Aparıcı xoşgədəm hidayət qızı öz verilişində deyib, qadınlardan danışan aparıcı onlara səslenib. Hidayət qızı bildirib ki, xanımlar ayrıldıqları həyat yoldaşından mütləq aliment tələb etməlidilər. Əgər kişi yanında yaxşı olarsa, qadın bunları etməz. Qadın huzurlu, xoşbəxt yaşamaq istəyir. Bunlar varsa, qadın onları edərmi? Bunu qadınlara edən də kişilərdir. Bəzi kişilərin ən çox qorxduğu puldur. Ayrıldı, əla. Yolun açıq olsun. Amma uşağına pulunu ödəyəcəksən. Zəhmət çəkib, gecə gündüz küçə süpürüb, daş daşıyıb övladına baxacaqsan. Qadınlar, aliment almıram deyib qorur etməyin. 1 manatda olsa kişidən alın. Sabah eyni əzabı başqa qadına yaşatmasınlar.